Hər vaxtınız xeyr olsun əziz dostlar. Bu gündən etibarən mən yeni bir layihəyə start verirəm. Bu mənim hər həftə ərzində sizə təqdim edəcəyim bir mövzu ətrafında olacaq və layihənin adını da mentor saatı olaraq təyin etdik. Mən ümid edirəm ki, artıq bu görüşdən başlayaraq hər həftə ərzində sizə təqdim edəcəyim müxtəlif şəxsi inkişaf mövzuları barədə olan söhbətimiz sizlə üçün sözün əsl mənasına faydalı olacaq. Çalışacağıq söhbətimizi təxmini 15:30 dəqiqə arasında tutaq. Çox böyük ehtimal ki, artıq bir neçə görüş sonra bizim söhbətlərin tam versiyası yeni açacağımız YouTube kanalında da davam edəcək. Metr saatının ilk buraxılışı üçün mən əslində çox düşündüm hansı mövzunu seçsəm daha yaxşı olar. Düzdürmü? Özların hamısı gözəldir. Laçkin e, illərdir üzərində tədqiqat, araşdırma etdiyim, özümün bəlkə də ən çox sevdiyim mövzular arasında birinci olan. Bəlkə də elə mənim bu gün həyatımı dəyişdiyimə borclu olduğum bir mövzudur. Bunun adı verdişlərdir. Verdişlər mövzusunda inanın ki, mən amazon.com saytına daxil olaraq, orada kitab bölümünü seçərək demək olar ki, Bu mövzuda yazdım. Bütün kitablardan xəbərdaram. Və əksəriyyətini artıq yoxmuşam, ya, ya dinləmişəm, hətta bir neçəsini də premium kitab xülasələri klubumda izləyicilərlə də bölüşmüşəm. Yaxşı, niyə bu mövzudan başladım? Çünki mən adətən həmişə iradə gücünün, ə, əhəmiyyətindən danışıram, şəxsi nizam-intizam barədə danışıram. Bunlar da çox önəmli özdür. Lakin dostlar, verdiş Qısa əgər tərif versəm, mən çalışacağam bu günləri daha çox kitab dili ilə yox, o kitablardan öyrəndiyim və həyatımı tətbiq edib nəticəsini gördüyüm şəkildə sizlərlə təcrübələrimi bölüşüm. Yəni öz tərifimi verim. Verdişlər insan beyinində yazılmış bir proqramdır. Çünki biz daim eşidirik ki, insan beyni iki fazadan ibarətdir: şuur və şuuraltı. Ə, şuur bizim məntiqlə, diqqətlə, konsentrasiya ilə gündəlik verdiyimiz qərarlardır. Şuuraltı isə daha çox bizim uşaqlıqdan ta bu günə qədər beynimizdə formalaşdırdığımız inanc sistemi, ə, qəliblər, ə, düşüncə formaları, xarakterimiz və s. Sərə və s.dir. Və bunlar doğrudur əslində. Bax bu şuuraltının da özəyində Onun mühərriki vərdişlərdə yolaşdır. Fikir verirsinizmi? Əksəriyyətiniz bu günləri, məsəl üçün artıq yeni il yaxınlaşır. Rəminəm ki, fərqli-fərqli planlar çizirsiniz beyninizdə. Bəziləriniz artıq, əs salam 2023-də mən ingilis öyrənəcəm. Bəziləriniz və salam artıq mən artıq çəkildən əziyyət çəkməkdən bezdim. Mən 2023-ün ildən sonra sağlam həyat tərzi keçəcəm. Çəkimi azaldacam, idmanla məşğul olacam. Bəziləri biznes quracaq, falan-falan deyirsiniz. Amma elə ki 2023-cü ilin yanvarı gəlir. Saat 09:00 tururuq. Planlamışaq. Sofumuz blanknotlar alırıq, qələmlər alırıq, yazırıq hədəflərimizi. Saat 09:00-da beləyəcəm, onda beləyəcəm. Amma gəlin baxaq nə qədər həyata keçir. Statistika göstərir ki, hədəflərini yazmayan insanlar, lakin o hədəf uğrunda çalışmaq hazır olan insanlar ilin sonunda cəmi onların 4% hədəflərindən ayılır. Aməzən insanlarda bu statistika 44%-dir. E, amma yazmaq da görürük ki, bizi tə, həmişə hədəfə çatdırmır. Yəni 44% statistika da böyük bir şey deyil, yəni 100 üzərindən 44 nəfər deməkdir. Yaxşı, nə baş verir? Çünki yoldaşlar, nə olsun ki, sən şuurlu şəkildə nəyinsə edilməsinə artıq qərar vermirsən. Nə olsun ki, sən şuurlu şəkildə anlayırsan ki, ingilis dili bucun olmazsa olmazdır, idman etmək şərtdir. Nə olsun ki, sən bu günləri hətta Orxana səhər tezlənə baxsan ki, o nə qəşəng dənizdə gəzir, özlərində işləyir, ingilisəsini çatışdırır. Iş Mən bunucu olmaq istəyirəm deyirsən. Yəni şuur bunu dərk edir. Analitik beyin, təhlilçi beyin bunu dərk edir. Amma hər şeydə yenə də biz onu icraata çevirə bilmirik. Yəni yanvarda o istəklə dura bilərsən. Amma sənin şuuraltın, dolayısı ilə verdişlərimiz bunun üçün proqramlanmadığına görə o səni hərəkətə gətirə bilmir. Çünki insanı hərəkətə gətirən qüvvə düşüncə və hisslərdir. Düşüncə hiss sonra davranış belə olur. Yəni heç bir davranış durduq yerə ortaya çıxmır. Birinci insan düşünür, sonra hiss edir və sonra hərəkət eləyir. İndi baxın, siz ola bilərsiniz ki, düşünürsünüz ki, mən bunu belə etməliyəm. Mən idman etməliyəm yanvardan. Okay, düşüncə vardır. Lakin hisslər ona tabe olmur. Çünki illərlə sen şuur altında belə bir inanc sistemini artıq formalaşdırmısan ki. Çox demişəm, e, amma eləməmişəm. Artıq bu Sanchez-in bir xarakterinə dönüşmüş olur. Mən dəfələrlə bu günləri ingilis dili ilə self-study paketi ilə işlədiyim insanlarda o qədər bu cümlələri eşitmişəm ki, artıq əzbərləmişəm. Orda mən bilirsiniz, mənim böyük bir problemim var. Deyirəm, nədir problemim? Mənim problemim odur ki, mən həmişə elə, elə, başladığım işi şey yarımçıq qoyuram. Deyirəm, vallahi bu sənin problemindir ki, bu cümləni mən gündə 70 dəfən azdan işdirəm. Bu bəşərliyətin problemidir. O zaman biz bu problemin dərinliyinə enməliyik. Biz başa düşməliyik ki, düşüncə ilə qərar verdiyimiz hər bir şey hərəkətə keçməyəcək. O vaxta qədər ki, sən düşündükləri və hiss etmirsən sən. Hə yaxşı sual, necə hiss edirəm? Mən istəyirəm elə məyxanam, amma sən necə hiss edirsən? Heç hə, his bir günə yararlanacaq bir məfhum deyil. Sən səhər tezləndən duracaqsan. Pəncərədən baxacaqsan, yağış yağır, küləklidir, soyuqdur, düzdürmü? İnsan da komforta meyl edən bir varlıq olduğuna görə, bu artıq bu bunu üst danışmağa dəyməz ki, belə artıq elin bunu dəfələrlə sübut edir ki, insanın rasionall beyni kimi insanın ki, bioloji və instinkti varlıqdır. Biz komforta meyl edirik. Həm istir istəyərdə yaşasın, yaxşı yesin, hərəkət edə bilməsə də heç də eləmədən pul qazansın, bu bizim fitrətimizdədir. Lakin reallıqdan başqa bir şey olduğuna görə Sən o zaman belə bir şey eləmalısan. İlkin vaxtlardan artıq mən idman eləmək istəyirəm. Bu fikrin yanında da düşünməlisən ki, bax mən bunu deyəndə bədənimdəki hisslər mənə tabe olmaya bilər. Sən əvvəlcədən deyəcəksən ki, bax mən ingilis dilində işləyəndə mən yorulacağam. Mən bezəcəm. Mən hətta iyrənəcəm. Amma bütün bunlar heç də qorxulu bir şey elə de, bütün bunlar əslində onun xəbərçisidir ki, sən doğrudan da qərar verməsən. Çünki adətən o qorxan isə, bunu dərk etməyən insanlar başlayır bir balaca pis hiss elir, qaçır çıxır gedir. Sonra beyin də artıq bunu bu şəkildə rekord edir. Bir balaca diskomfort, qoydu qaştıq. Amma sən necə hiss etməyinə rəğmən davam edərsənsə işə, bu artıq sənin düşüncəvin daha da güclənməsinə səbəb olacaq. Məsələn, özgüvən anlayışı eşidirsiniz bu günləri. Əşərin insanlar, mən kompleksiyəm, mən özgüvən. Nədir özgüvən? Özgüvən yəni sənin başladığın işi bitirmək üçün özündə lazımi qədər enerjinin olmamasıdır. Enerjinin olmaması bu düşüncələrlə heç bir əlaqəsi yoxdur. Dədim axı, düşüncə müsbət olur. Ona görə yoldaşlar, baxın, bu yanvar ayından dediyim ki, bax bayaq sadaladığım hədəflər hər birini həyata keçirmək asan da olmayacaq. Heç bir o hədəflərə çatan insanlara baxanda, Orxana, nə bilim xarici də daha məşhur insanlara baxanda, arxada fon musiqisi ilə gözəl gör. Siz nəticəyə baxırsınız. Siz Ayzberqin görünən tərəfinə baxırsınız. Bir də Ayzberqin görünməyən tərəflərinə baxmaq lazımdır. Həyirdimi? Yəni görünməyən tərəflər çox dəhşətli dərəcədə çətindir. Mən e, başqa təlimçilər kimi sizi hər şey yaxşı olacaq, əhli olacaq, bunlaramsa boş söhbətlərdir. Əgər yaxşı olsaydı, bəs niyə gedirlər o təlimlərə? Sonra yenə də yaxşı olmur. Niyə bu günləri yüzlərlə vaxtın idarə edilməsi təlimlərinə gedən insanlar yerə də vaxtlarını idarə etməsindən çətinlik çəkirlər? Niyə bu günləri yüzlərlə, minlərlə insanlar ingilis dili kurslarına getməsərlə rəğmən yenə dil ingilis öyrənmirlər? Sual verin özünüzə. Əziz yoldaşlar, baxın, bu problemləri siz özünüz həll edəcəksiniz. Bəli, bizə bu yolda mentor lazımdır. Məsələn, mənim üçün mentor rolunu oynayan bu gün ki kitablardır. Mən tək-tək 2021-dən 22 bu 10 12 ay ərzində keşən sentyabr nəzərə alsaq, yaya qədər 60 kitab tək-tək quldu xülasə eləmişəm. Mən sizə sual verirəm. Necə ola bilər ki, bu 60 kitabı oxuyub onun xülasəsini təqdim? Bir var oxumaq, bir var həmkəd oxuduqlarını insanlara paylaşmaq. Bu siz insanıq da güclü edir. Və hər kitaptan götürdüyüm cümlə bir ideya mənim bir hərəsə 3-5 faiz dəyişmə səbəb olsa, artıq digər şeylərlə heç danışmaq etəcəyəm. 1 faiz belə dəyişmə səbəb olsa, bu deməkdir ki, ilin sonunda mən 60% özümü dəyişmiş olacağam. Siz inanırsınız ki, mən hər dəfə kitab xülasələri verəndə o 60 kitabın içərisində bəzilərini baş ağrılığı ilə vermişəm. Bəzilərində gözüm ağrıyıb, bəzilərində inan ki, ə e, beynim mənə daha səhərdən axşama görüş başlanana qədər israr edib ki, bəlkə bu gün təxirə salasan. Amma mən keçmiş həyatımdan bunun bir tələ olduğunu artıq bilirəm. Çünki eyni şeyləri mən də yaşanmışam əslində. Nə qədər işlərim olur ki, başlayıb yarımçıq qoymuşam. Gətirək misal üçün bu günləri mənim burada etdiyim davamlı çəkişlişlər sizin qarşınızda. Hər dəfə yeni layihələr başlamağımın səbəbi oldu ki, mən bilirəm ki, rahatlıq yəni insanın bir nömrələri düşmənidir. Amma sizə xoş xəbərim də var. Xoş xəbər ondan ibarət ki, hislərinizə fikir vermədən düşüncənlərinizdə özünüz üçün planladığınız hər nədirsə onu yenə təkrir edirəm. Hisslərə rəğmən bir neçə müddət mən demirəm bu illərlə çəkəcək. Bəziləriniz üçün 30 gün, bəziləriniz üçün 60 gün, bəziləriniz üçün bəlkə 3 üç ay. Buna rəğmən istəsəniz çətin olacaq. Yenə təkrir edirəm. Baxın, söz verirəm ki çətin olacaq. Söz verirəm ki ağır olacaq. Amma davam eləsəniz maksimum 3 ay Ondan sonra tamami ilə bir fərqli şəxsiyyət tipi ortaya çıxacaq. Düşüncə səviyyəsində. Artıq hisslər sizdə bilisincə olacaq bir yaxşı mənada zombiləşmiş olacaqsınız. Yəni artıq ilk dəfə hissə görə deyil, ağla görə davranan bir varlığa dönüşmüş olacaqsınız. Və ondan sonra baxacaqsınız ki, əslində sən demə uğur nə qədər asan imiş. Sən demə arıqlamaq nə qədər asan imiş. Sən demə idman elənmək, ingilis dili öyrənmək, biznesdə uğur qazanmaq nə qədər asan imiş. Bunlar hamısının artıq dərsidir. Və dərk etdikcə daha dirəli gedəcəksiniz, daha da çox nə edəcəksiniz daha da və daha az hisslərinizə fikir verəcəksiniz. Və bir nöqtədən sonra siz artıq dediyim kimi düşüncə ilə davranışı bir-birinə, yəni hisslərdən ingislərin bir sözü var, bypass, yan keçərək bir-birinə birləşdirmiş olacaqsınız. Yəni bu nə deməkdir? Nə düşünürsünüzsə onu icra edə biləcəksiniz. Hisslər nəyindirsə eləsin orada. Çünki peşəkar karyerada hisslərə yeri yoxdur. Pislərə yer var bizim şəxsi həyatımızda, insanlarla münasibətimizdə, amma peşəkar karyerada, hədəf mövzusunda burada hisslərə yeri yoxdur yoldaşlar. Ona görə son olaraq Verdişlər mövzusu barədə mən saatlarla danışarım. Bunu elimi açıqlamalıdır, terminlər bu heç. Amma mən çalışdım ki, ən sadə dildə sizlərə izah edim ki, bu proses belə baş verir. Aydındır? Yalnızca Orxan hansısa bir kitab xülasəsinə iştirak etməklə, kiminsə təlimdə iştirak etməklə, YouTube-da Elon Musk, Bill Gates kimi insanlara baxmaqla həyatınızın dəyişəcəyini gözləməyin. Onlar yenə təkrir edirəm, sizin sadəcə gördüyünüz nəticələrdir. Aşağı o nəticələrə gətirib çıxaran səbəbləri araşdırmaq lazımdır. Aydındımı? Mən belə etsəm belə olacaq, bunu demək asandır. Amma onu edərkən keçəcəyin mərhələlər və o mərhələlərdə rastlaşdığın maneələr və o maneələrlə başa eləməyin, bax bulardır əsas. Bunu eşitmə demir. Bunu sizə videoda deməyəcəklər aydındı mı? Çünki o, o o dövür hər biri, hər saniyəsi onu heç, bəzən uğur qazanan insanlar o mərhələdən keçsə də belə heç xatırlamırlar. O o mərazdaki artıq o qədər öyrəşirlər ki, o çətinliklərə, o çətinliklər artıq onların həyatının bir parçasına dönüşür. Ona görə bu günləri məndən sonra şunda ki, siz necə saatlar, 18-17 saat, 15 saat işləyirsiniz. Mən deyirəm yoldaşlar, mən işləmirəm. Bu mənim həyat tərzimdir. Ümid edirəm ki, 1-ci bölümümüz faydalı oldu sizlər üçün. İnşallah bizim bu mentor saatı layihəsi uzunömürlü olar və mən sizə hər həftə bir mövzu ətrafında bax bu şəkildə çalışacağam ki, bacardığım qədər maraqlı və faydalı podkastlar çəkin və paylaşım. Və çox xahiş edərəm sizdən öz fikirlərinizi videomun şərh bölümündə müttəşəkkür şəkildə yazasınız və hətta hansı mövzuda podkast çəkməyim barədə öz istəklərinizi də bildira bilərsiniz. Müttəşəkkür şəkildə nəzərə alacağam. Həmdəz oğurlar, görüşərik. Dostlar, hər birinizi şəxsi inkişaf mövzularında yaratdığım möhtəşəm premium kitab qullasələri platformasına dəvət edirəm. Əgər siz də bu günləri müxtəlif sahələrə aid biznes, marketinq, satış, psixologiya və digər mühüm mövzularda Dünyada ən çox satılan kitabların xülasələrini dinləmək istəyirsinizsə, bizim klubumuz məsələ sizlər üçündür. Klub çərçivəsində biz hər ay 3 və ya da ki 4 möhtəşəm kitabı sizə təqdim edəcəyik. Mən kitabları oxuyacam, hər kitab barədə 3 saat geniş təfərrüatlı şəkildə o kitabı sizə xülasə eləyəcəm və yeri gəlmişkən bütün görüşlərimiz rekord olunur və siz sonradan da hətta o görüşlərə tək diqqətli sakit şəkildə baxa bilərsiniz və daha bir əlavə təqdim edəcəyim hər kitabın 3 saatlıq xülasəsi sizlərə 15-18-20 səhifə civarında PDF şəklində də yazılı formatda Azərbaycan dilində təqdim ediləcək. Həyatınızı dəyişəcək premium kitab xülasələri klubumuzda hər birinizi gözləyirəm.